Bizim için seçicinin milliyeti, onun dini, onun irgi yok. Bizim bu hərbiçilik, nə bilim, o cazı çəkmə müəssisəsində cazı çəkir və yaxud da azadlıqdadır və yaxud da bizim üçün seçici var, hüquq olan. O hüquq olan seçici öz hüququnu həyata reallaşdırmaq üçün bizim ona şərait yaratma borcumuzdur. Onu da biz artıq məşğuluq onunla. Yəni orada o ərazilərdə artıq sizə məlumat verilib, ona görə yəqin sual vermişsiniz ki, biz artıq qərar vermişik 26 daimi fəaliyyət göstərən məntəqə yaradılır. Onlar elə orada demək son 6 ayı, yəni seçkilər bilirsiniz ki, seçki məcəlləsinin tələbinə görə son 6 ay seçici 6 ay yaşadığı yer üzrə demək siyahılara alınır. Belə seçicilərimizin sayı həmin azad olunmuş ərazilərdə artıq 23 mindən artıqdır. İndi seçkilərə qədər artıq demək orada yeni proyektlər olsa, yeni seçicilər getsə, onlar artıq o 6 ay kateqoriyasına düşmədiklərinə görə onları da biz qeydiyyatdan çıxma vəsiqələri vasitəsilə təmin edəcəyik ki, onlar da səs vermədə iştirak etsinlər. Yəni biz bütün vətəndaşların seçki hüququnu təmin etmək demək borcumuzdur. Xaricdə olan demək ölkə hüdudlarından kənarda olan seçicilər də daxil olmaqla. Çünki bilirsiniz ki, prezident seçkilərində seçki hüququ olan Azərbaycan vətəndaşı harada yaşamasından asılı olmayaraq biz ona məcəllənin tələbinə uyğun olaraq onun şərait yaratmalıyıq.